Qida Təhlükəsizliyi Agentliyi və Qida Təhlükəsizliyi İnstitutunun mütəxəssisləri Zaqatala rayonunda fermerlərə, torpaq mülkiyyətçilərinə və sahibkarlara fitosanitariya və baytarlıq sahəsində təlim keçib. Təlimdə Balakən, Zaqatala, Qax, Şəki, Oğuz və Qəbələ rayonlarından olan fermerlər iştirak edib. Bildirilib ki, məqsəd Respublika ərazisində fitosanitar vəziyyətin idarə edilməsi mexanizminin təkmilləşdirilməsi, bitkiçilikdə zərərli orqanizmlərlə mübarizənin təşkili, pestisidlərdən və kimyəvi dərmanlardan kürtəbii istifadə zamanı bitki aləminə, ətraf mühitə və insan sağlamlığına vurulan ziyanın qarşısının alınmasıdır. Eyni zamanda heyvandarlıq təsərrüfatlarında biotəhlükəsizlik tədbirlərinin artırılması hesabına infeksion xəstəliklərin yayılmasının qarşısının alınması təlimin əsas mövzularından olub. Sonda iştirakçıların sualları cavablandırılıb. Onlara fitosanitariya və baytarlıq sahəsinə dair təlimat və buqletlər paylanılıb. Tədbir rayonun bitkiçilik və heyvandarlıq sahələrinə aid istehsal yerlərində praktiki təlimlərlə yekunlaşıb. Gülgəz Mustafayeva, Vüsalə Cərçiyeva, Bəşir Rəhimov, Zaqatala.